Bugün Azərbaycan Prezidenti də Antony Blinken ilə telefon danışığı zamanı da diqqətə çatdırdı ki, sərhəd buraxılış məntəqələrinin yaradılması labüddür bu qanunsuzluqların qarşısının alınması istiqamətində. Müdafiə Nazirliyinin də hazırda verdiyi açıqlamada eyni fikir üzərində dayanılır, amma Ermənistan bu fikrə bir o qədər də isti yanaşmır. Sərhəd buraxılış məntəqələrinin yaradılması nəyi həll edəcək? Sərhəd buraxılış məntəqəsinin yaradılması çox şey həll edəcək. Mənə gəlir ki, yaxın günlərdə o sərhəd buraxılış məntəqəsi qurulacaq. Mən bugün Azərbaycan Prezidentinin Amerika Dövlət Katibi Antony Blinkenla telefon danışığından, yəni gəldiyim nəticələrdən də biri artıq budur. Çünki bu kifayət qədər, yəni ciddi faktlar var, kifayət qədər deməli, əsaslar var ki, biz orada sərhəd nəzarət buraxılış məntəqəmizi nəhayət ki, quraşdıraq. Çünki sürməramlı kontingent, orada qanunsuz daşımalar həyata keçirir və bugün Azərbaycan Müdafiə Nazirliyinin də verdiyi məlumatlardan biri odur ki, Azərbaycan ərazisində təkcə yəni hərbi yük daşımalar, hərbi avtomobillərlə deyil, hansıları ki, biz indi videoda görürük, orada deməli mülki nəqliyyat vasitələrindən də geniş istifadə olunur. Gün ərzində Rusiya sülməramlılarının yüzlərlə avtomobili, yəni həm Xankəndi Laçın istiqamətində, həm də Laçın Xankəndi istiqamətində hərəkət edir. Bunlar paralel olaraq, yəni həm deməli Xankəndi Xəlfəli Turşusu yolu, o cümlədən də birbaşa Azərbaycanın yeni tikib istifadəyə verdiyi Xankəndi Laçın yolundan da qeyri-qanuni məqsədlər üçün istifadə edilir. Ona görə mən hesab edirəm ki, Azərbaycan Prezidentinin bugün Blinkenlə Laçın yolundakı o son vəziyyəti də müzakirə edərək bəzi fikirləri dilə gətirməsi artıq o məntəqənin qurulması ilə nəticələnməlidir və bu çoxdan olmalı idi. Bilirsiniz, Çinar xanım, dəyərli izləyicilər, dəfələrlə bu haqda Azərbaycan tərəfi öz narazılığını bildirib. Və bir qədər bundan əvvəl də, yəni efirdən səsləndi ki, həm martın 5-də, həm də dünən martın 5-də iki hərbi qulluqçumuzun şəhid olması, bir nəfərin yaralanması və dünən də Dövlət Sərhəd Xidmətinin əskərinin hərbi qulluqçunun Zəngilan istiqamətində ermənilərin təxribatı nəticəsində yaralanması bu bilavasitə Azərbaycana lazım olan addımların atılması üçün həm hüquqi, həm də mənəvi imkan yaradır. Biz bundan yararlanmalıyıq. Bunlar düzələn deyirlər. Bu zaten bəlli idi ki, mart ayında, hətta indi gələn ayda da, aprel ayında bunların bu qondarma soyqırım, yəni xəstəliyi hər il yəni baş verir, baş qaldırır. Ona görə də mart və aprel ayları həm 1994-cü ilin mayın 12-sindən bugünə qədər hər dəfə biz bu ayları çox ağır yəni keçiririk, bizim itkilərimiz olur, bizim yaralananlarımız olur, amma bu dəfəki yəni hadisələr bir qədər fərqlidir. Biz 2020-ci ildə bölgəyə dəvət etdiyimiz Rusiya sülməramları çox təşkilər olsun ki, adı sülməramlı kontingent olsa da onlar orada qeyri-qanlı fəaliyyətlə məşğuldurlar. Artıq faqlar saysız, hesabsızdır və mən sizi əmin edirəm ki, sabahıq birisi gün Moskvada keçiriləcək ənənəvi briefingdə, yəni 4-cü gün Xarici İşlər Nazirliyinin Moskvada keçirdiyi briefingdə bugünkü bu qeyri-qanlı fəaliyyətlə bağlı bir kəlmə də Maria Zaxarova və yaxud da ki, Rusiya Xarici İşlər Nazirliyi ümumiyyətlə fikir səsləndirməyəcək. Hətta dünən, yəni hərbi qulluqçumuzun yaralanması ilə bağlı da bu məsələnin üstündən də ustalıqla keçəcəklər. Bilirsiniz, mən bunu dəfələrlə, həm ARB24-ün efirindən, həm ümumiyyətlə digər mətbuat orqanlarda da dəfələrlə bildirmişəm ki, biz verdiyimiz bəyanatın davamını gətirməliyik. Martın 5-də verdiyimiz o bəyanat ki, var idi, qeyri-qanlı silahlı birləşmələr Azərbaycan ərazisindən dərhal çıxarılmalıdır. Təəssüflər olsun ki, bugün martın 21-idir, yəni üstündən baxın, 2 həftədən də çox vaxt keçməsinə baxmayaraq, biz müşahidə etdiyimiz mənzərə ondan ibarətdir ki, bu fəaliyyəti bunlar bir qədər də genişləndirirlər, bir qədər də üzr istəyirəm ifadəmə görə azğınlaşırlar. Ona görə bunları sakitləşdirmək üçün, yəni yerində otuzdurmaq üçün
Azərbaycan nəhayət ki, həmin o nəzarət buraxılış məntəqəsini orada qoymalıdır. Ondan sonra bir maşın, yəni Azərbaycan hərbi qulluqçularının, dövlət sərhəd xidmətinin və yaxud da ki, gömrük əməkdaşlarının diqqətindən yayına bilməz və bütün bu qanunsuzluqlara da son qoyulacaq. Bunu çoxdan etmək lazım idi. Artıq hesab edirəm ki, gec də olsa, ancaq güc olsun, amma bu baş verməlidir və yəqin ki, yaxın günlərdə biz bunun şahidi olacağıq.